Çin'de koronavirüs pandemisinin yayılmasının büyük miqyasda qarşısı alınıb. Publika az xəbər verir ki, bunu ölkənin Milli Səhiyyə Komissiyasının mətbuat katibi Mi Feng açıqlayıb. O bildirib ki, 28 martdan bəri təsdiqlənmiş yoluxma faktı 3000'i keçməyib. Komissiya rəsmisi başqa ölkələrdən Çinə gələnlərin yeni epidemiya dalğasına səbəb ola biləcəyini vurğulayıb. Səlahiyyətli şəxslər Çinə xaricdən gələn koronavirus xəstəsi sayının 693-ə qalxdığı bildirilir. Son məlumata görə Çində son 24 saat ərzində 31 yeni yoluxma faktı aşkarlanıb. Bununla da koronavirusa yoluxmaların sayı 81.470'ə çatıb. Onlardan 3.304 nəfəri dünyasını dəyişib. 75.700 nəfər sağalıb.